Hörmətli izləyicilərimiz, evin satışa çıxmağı ilə satılmağı bir olan ərazidə. Deməli, Masazırda, nətərsiz? Masazırda General Hakim Abbasov küçəsində, marşrut dayanacağından asfaltdan 100 metr məsafədə, Oba marketin tam yaxınlığında evin də torpağın da kupçası olan 3 otaqdan ibarət ev çıxıb satışa. Gəlin həyətini göstərim. Bu həyətinə rahat şəkildə avtomobil daxil olur. Kürsülü evdir, hörmətli izləyicilərimiz. Və rahat şəkildə maşın daxil eləyin, lap buranı naves eləyin. Sayğacları qaydasında, qazı su işığı qaydasında, bu trapına qədər qoyulub. Kanalizasiya, mərkəzi kanalizasiya sistemi. Evin kəməri, fundament hamısı qaydasındadır. Baxın, toluna qədər atılıb, atmalar yaxın məsafədə, digər otaqlara keçid, havalanma üçün yerlər, super evdir, hörmətli izləyicilərimiz. Baxın, kombinizi burada quraşdıracaqsınız. Heç naves düşür, navesin altına düşür. Heç ehtiyac olmayacaq ki, onun üçün nəsə otaq yığasınız orada. Döşəməsi polluq taxta, dədə-baba qaydası ilə. Mətbəxi geniş, hörmətli izləyicilər. Pəncərələrin qarşısı açıq. Pəncərələr şəbəkə pəncərələrdir. Deməli, kombi xəttlərinə qədər çəkilib. Hamamın aksesuarlarına qədər tam təchizatdır, hörmətli izləyicilər. Krişaya çıxmağa yeri. Burada daha bir yataq otağı. Qiyməti 65 min yeni Azərbaycan manatıdır. 65 min manat, hörmətli izləyicilərimiz. İdeal yerdədir. Məktəbə, marşruta tam yaxındır. Belə, ya mənim gözüm belə torlu görür, ya da ki, telefonumun kamerasında nəsə olub. Heç nə. Paket kupçadır bu evimiz. Zəng eləyin, dövlət ipotekasına da yararlıdır.